Abi yol. Şahit kardeşimiz de siz atasısınız da biz Ürəyə Qarabağla döyünənlər qrupundan gəlmişik yəni orada iştirak edən qardaşların xahişi ilə yəni sizə ərzaq gətirmişik indi gücümüz çatanla Quba şəhərinə yəni burası da heç nə Allah köməyiniz olsun Allah sizə səbir versin Sevgi gözəl bir duyğudur. Çox şaxəli bir duyğudur. Sevgi yaradandan ənam. Sevgi dəyər, sevgi məqam. Sevgi yaşama təkandır. Bəzən ağır imtihandır.